Məlum olduğu kimi, Prezident İlham Əliyevin əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncamı ilə əmək pensiyacılarına bir ildə əlavə 200 manat pul verilir. Sərəncama görə 200 manat il ərzində 4 dəfə olmaqla hər rübün əvvəlində ödənilir. Xəzər Xəbər xəbər verir ki, artıq cari ildə 2 dəfə 50 manat olmaqla pensiyalara edilən əlavələr ödənilib. Növbəti, üçüncü ödəniş isə iyul ayının pensiyaları ilə birlikdə ödəniləcək. Qeyd edək ki, sərəncama əsasən 200 manat məbləğində maddi yardım sığorta prinsipi ilə pensiyalanlara verilir və ümumilikdə 1,1 milyon nəfəri, yəni pensiyalanların ümumilikdə 92%-ni əhatə edir.